axşamınız xeyir İctimai Televiziyanın efirində bol idman vaxtı da bildiyiniz kimi ötən həftə Azərbaycan idmanında bir sıra əlamətdar hadisələr baş verdi. Xronoloji ardıcılıqla başlasaq, Qarabağ klubu Lüksemburqda Avrokuboklardakı ən böyük hesablı qələbəmizi qazandı. Düzdür, həmin oyunda xoşa gəlməz hadisələr də yaşandı. Məlum erməni təxribatı ilə üzləşdik. Buna baxmayaraq Qarabağın qələbəsi bütün bu yaşananları kölgədə qoymağı bacardı. Bundan əlavə Teymur Rəcəbov şah matçımız Azərbaycan bir daha dünyada ən yaxşı zəka sahiblərinə malik olduğunu nümayiş etdirdi və tariximizdə, şahmat tariximizdə ən böyük uğurumuzu qazandıq. Teymur Rəcəbov Dünya Kubokunun qalibi oldu. Bu haqda da danışacaq, Qarabağ haqqında da danışacaq və qonağım Qolaz saytının baş redaktoru Aydın Bağırovdur. Qarabağ klubu haqqında məhz onunla müzakirələrimiz olacaq. Aydın, salam veririk, siz xoş gəlmişsiniz. Xoş gördük. Aydın, Qarabağ klubu ilə birgə Lüksemburqa izam olunmuş jurnalistlərdən idi və məhz oyunda yaşanan məlum hadisələr zamanı məhz Aydının sosial şəbəkələrdə etdiyi canlı yayımlar sayəsində biz Lüksemburqda baş verənlərdən xəbər tutmağı bacardıq. Aydın, istədim ilk olaraq oyunla bağlı, həmin oyunda yaşayan məlum erməni təxribatı ilə bağlı fikirlərini bölüşəsən və sonra müzakirəmizi davam etdirək. Ümumiyyətlə, bu təxribat yəni gözlənilməz oldu təbii ki, hamı üçün. Çünki heç kimin ağlına gəlməz ki, Lüksemburq kimi sakit bir ölkədə heç kimdən işləri olmayan insanlardır, hamısı sakit gəzir şəhərdə. Hətta orada bizə dedilər ki, ən son, indi bilmirəm bu fakt nə dərəcədə dəqiqdir, hətta son orada cinayət hadisəsi 5 il əvvəl olub. Yəni belə bir sakit ölkədir və bundan əlavə də ümumiyyətlə həm klubun rəsmiləri tərəfdən Qarabağa münasibət, həm yerli azərkeşlər tərəfdən Azərbaycanlı azərkeşlərə və Qarabağ klubunun özünə münasibət də çox yaxşı idi və bu bütün ümumiyyətlə oyunun gedişatı ərzində yəni tərəflər arasında, azərkeşlər arasında hər hansı bir insident yaşanmadı və hətta bir məqamı mən deyim ki, bu biraz həssas bir məqam idi. Hansı ki, oyun dayanandan sonra, bir 20 dəqiqə bilirsiniz ki, dayanma oldu məlum hadisəyə görə. Hətta o 20 dəqiqədən sonra, oyun bərpa olunandan sonra, baxmayaraq ki, o qədər gərginlik yaşanmışdı və baxmayaraq ki, bizim azərkeşləri narahat edən və futbolçuları narahat edən hadisələr olmuşdu. Buna baxmayaraq, bizim azərkeşləri, onların da sayı, onlar da 300-400-ə yaxın, yenə də yüksək bir insanın nümunə göstərərək, bizim xalqın istiqanlarından dəri gələn adımlar ataraq və bir nəciblik nümunəsi göstərərək və eyni zamanda Lüksemburqlu azərkeşlərdən narazı qalmadıqlarının təsdiqi olaraq hamısı bir ağızdan Lüksemburq, Lüksemburq deyə qışqırdılar. Bu yəqin ki, bilmirəm, efirə düşdü ya yox və bu faktın özü o yerli azərkeşlərin özünün çox marağına səbəb oldu. Onlar üçün yaxşı mənada təəccüblü oldu və bundan sonra başladılar bizim azərkeşləri alqışlamağa. Yəni, dediyim odur ki, mən bildiyimə görə nə Qarabağ klubunun özünün, nə azərkeşlərin Lüksemburq tərəfinə hər hansı bir etirazı yoxdur. Buradan məsələ sırf yaşanan bu hadisədir. Bu da birbaşa orada olan erməni təxribatçıları tərəfindən olub. Oyunun 31-ci dəqiqəsində və gözlənilmədən o meydanda, meydanın üzərində Qarabağın ikinci qolundan dərhal sonra. İkinci qolundan sonra durun görünməyə başladı və bu birbaşa bu siyasi bir təxribat idi və eyni zamanda da komandada əhval ruhiyyəni körləməyə yönələn bir addım idi. Bu, onu deyim ki, Qarabağın ziyanına da işləyə bilərdi, komanda özünü itirə də bilərdi. Komandanın futbolçuları arasında mən bilirəm, biraz ona çox özünüz də gördünüz ki, çox emosional bir reaksiya oldu, amma fasilədə yox, daha doğrusu onun dayanan vaxtı baş məclis tərəfdən lazımi tapşırıqlar verildi. Qurban Qurbanov tərəfdən onlara Qurban Qurbanov bir psixoloji olaraq onları kökləyə bildi təzədən ondan sonra və komanda çıxıb iki gol vurdu. İstənilən halda bu təxribatın cavabını, yəni o tablodakı hesab daha bir əla bir cavab oldu. Amma yəni biz futbol tərəfini bir kənara qoyaq. Bu dediyim kimi çox ciddi bir faktdır. Və klub tərəfdən də şikayət olunubdur. Bildiyimə görə AFFA tərəfdən də bəli. Artıq şikayət olunubdur və bu məsələyə çox ciddi fikir verilməlidir. Mən sadəcə olaraq bir məni narahat edən bir məqama toxunmaq istəyirəm. Bu hadisədən sonra son günlər mən həmin hadisəni törədən erməni təxribatçının Rusiya mətbuatındakı müsahibəsini oxudum və həmin müsahibənin daha sonra Kipr mətbuatında yayımlanması biraz diqqətimi çəkdi. Maraqlı məqamdır.
Çünki bu məsələnin Kipr mətbuatında yayılmaması hardasa Kipr tərəfdə biraz təşviqat xarakteridir. Çünki bilirsiniz ki, Qarabağın növbəti oyunu Apoel Kiprlə Bakıda olacaq, sonraki oyun artıq Kiprdə olacaqdır və bu hardasa təşviq edici bir hadisə də ola bilər. Və mənə deyər ki, buna təkcə elə bu faktda Qarabağ klubu da, AFFA da və Azərbaycan lazımı dövlət orqanları da bu məsələyə ciddi fikir verib və bununla bağlı bir araşdırma aparmalıdır. Və digər məni narahat edən digər məqam odur ki, həmin hadisəni törədən insan indiyə qədər açıq şəkildə müsahibələr verir, hadisəni törətdiyini etiraf edir və nəinki etiraf edir, bununla bağlı videolar paylaşır və çox təəccüblüdür ki, bu hadisənin üstündən 5 günə yaxın vaxt keçməsinə baxmayaraq və indi mən elə efirə gəlməzdən əvvəl bir daha maraqlandım. Həmin insanın nə hüquqi, nə də inzibati mənada cəlb olmasına dair heç bir mən xəbərə rast gəlməmişəm. Halbuki o birbaşa oyunda asayişi pozan hərəkətə yol verib, ciddi bir təhlükətliyi pozan addımlar atıbdır və bu istər-istəməz belə bir hadisədən sonra həmin adamın cəzalandırılmaması istər-istəməz haqlı şübhələr yaradır, haqlı suallar yaradır və mən yenə deyirəm, ümid edirəm ki, bununla bağlı yenidən bizim tərəf nəsə bir addımlar atacaq. Çünki bu hərəkət cavabsız qalsa heç kim təminat verə bilməz ki, Qarabağın növbəti oyunlarında belə bir insidentlər təkrarlanmasın. Və bu insidentlər hər cür hadisə ilə ola bilər. Təkcə, belə deyək, o meydanda görünən bayraq adlandırılan dırnaq arası əsri parçasından ibarət olmaya bilər. O dronun içində hər hansı bir təhlükəli maddə də ola bilər. Birbaşa, bəli, bu, belə bir cəhdlər ola bilər. Ona görə də ümid edirəm ki, bununla bağlı bizim müvafiq qurumlar ciddi işlər görəcəklər. Sənin fikirlərinə razıyam və həqiqətən təhlükəsizlik baxımından yeni suallar yarandı və UEFA-nın özü üçün ilk növbədə Rəşad Sadıxov da bunu müsahibəsində qeyd etmişdi. Yəni ilk növbədə UEFA-nın özü üçün bu böyük bir təhlükədir və bu həm də bir təbliğat xarakteri daşıya bilər məhz bu fikirdə olan insanlar üçün. Yəni həmin drona əgər həmin o bayraq adlandırdığımız həmin o parça əvəzinə ora başqa partlayıcı maddə əgər qaldırılsa necə olacaq və ümumiyyətlə maraqlı bir hadisədir ki, biz araşdırdıq bununla bağlı red zona, qırmızı zona deyilən bir anlayış var. Yəni əslində stadionlarda dron qaldırılması belə bir praktika yoxdur. Yəni bunu istənilən stadionda dron qaldırmaq belə bir hadisə də yəni yaşana bilməz. Nəyə görə? Çünki stadionlarda, digər strateji obyektlərdə, aeroportda, havalimanında və digər yerlərdə qırmızı zona yaradılır və həmin məkanlara dron qaldırmaq mümkün deyil. Yəni həmin o dronu artıq stadionun yaxınlığında qaldırmaq mümkün deyil və bu məqamı da Dudelange komandasının nümayəndələri Lüksemburq tərəfi gərək nəzərə alardı. Düzdür. Lüksemburqun idman naziri Üzrxanlıq elədi. Mən sizin fikrinizi başa düşdüm, amma onu deyim ki, yəni Lüksemburq hər nə qədər bir inkişaf etmiş ölkə olsa da orada futbol ənənəsi olmuyor bu ölkənin və bu mənada orada stadionda o siz dediyiniz red zona ilə bağlı orada əgər olsaydı o dron qaldırıla bilməzdi və stadionları da yəni oralarda yəni bizdəki qədər yüksək səviyyəli stadionları yoxdur orada. Adi qəsəbə stadionuna oxşayırdı. Normal bir 7-8 minlik stadiondur. Yəni hər halda görünür orada təhlükəsizliyi ilə bağlı ciddi problemləri var stadionun, amma orada icazə verilir oyunların keçilməyinə. Amma görünür belə hadisələr onların təcrübəsində ümumiyyətlə ilk dəfə yaşanıb və onlar da ağlına gətirməzdi ki, bu cür hadisələr ola bilər və bu da onlar üçün bir siqnal oldu ki, növbəti oyunlarda hər cür tək onlar üçün yox, bütün Avropa üçün, UEFA-nın özü üçün də bu siqnal oldu. Çünki bu ikinci dəfədir ki, ümumiyyətlə, mən son... Albaniyanın oyununda yaşamışdı. Serbiya-Albaniya oyununda baş vermişdi və o dronu qaldıran, hətta yerli radar keçiləri deyil, qonaq komanda olmuşdu, Albaniya tərəfi olmuşdu və səhv eləmirəmsə, onu qaldıran da o vaxt Albaniya baş nazirinin qardaşı olmuşdu. O dronu oradan VIP tribunadan onu o idarə eləmişdi orada və ona görə Albaniya milli komandasına məğlubiyyət də verilmişdi və Serbiya meydan sahibi stadion olduğuna görə də iki oyunda onlara cəza verilmişdi ona görə. Yəni bu hadisədə bir daha mən inanıram ki, UEFA bundan sonra təhlükətlilik məsələlərinə daha ciddi önəm verəcək, çünki UEFA həmişə o yarışlara təhlükətliliyə xüsusi önəm veribdir. Və digər məqamda siz qeyd etdiniz, Apoel ilə maçda
Yəqin ki, Qarabağ klubu da bununla bağlı yenə UEFA-ya müraciət edəcək, təhlükəsizlik məsələləri yenidən gündəmə gələcək. Hər halda bu belə şeylər play-off oyununda biz görmüşük, yəni bu təxribatı. Belə onlar play-offda olanda da Qarabağ klubu ilə o vaxt verilən açıqlamalarda bildirilirdi ki, bununla bağlı klublar arasında danışıqlar olmuşdu və APOEL tərəfi vəd etmişdi ki, təxribat olmayacaq və belə gördüyümə görə də o vaxt olmamışdı. Amma yenə deyirəm, son hadisə və Kipr mətbuatında həmin insanın müsahibələrinin yayımlanması təşviq edici təsir bağışlayır və bu faktda dediyim kimi fikir verilməlidir. Mən bildiyim qədərilə həmin Azarkeş Arsenalla oyunda da özünün müsahibəsində elə demişdi. Müsahibəsində demişdi və Arsenal klubu tərəfindən ona səhv etmirəmsə ömürlük stadiona giriş qadağan olunub. Lakin daha sərt fikrimcə qərarlara ehtiyac var və APOEL-də 3-cü təsifat mərhələsində Qarabağ üzə gəlmişdi və həmin oyunda da düzü təxribat bilmirəm demək olar yoxsa yox, amma həmin oyunda erməni bayraqları var idi tribunalarda. Bu məqam özü də Qarabağa sanki psixoloji təzyiqə hesablanmışdı. Digər bir məqam və əsas bir məqam odur ki, Qarabağ bu sınaqdan da üzü halına açıq çıxdı və həqiqətən də Qarabağ klubunun üzvlərinə, komandaya, tün heyətə böyük bir təşəkkür düşür ki, özlərini bu məqamda itirmədilər. Çox soyuqqanlı, təmkinli. Oradaydım və həqiqətən də mən canlı şahid oldum orada. İndi efirdə görünməyən tərəflər var. İstəyədim elə məhz həmin məqamlarda çox fədakarlıqlar elədilər. Mən birinci növbədə futbolçuları qeyd eləyə bilərəm. Başda Rəşad Sadıqovu qeyd eləyə bilərəm ki, onun çox rolu oldu. Çünki hakim həmin dron görünəndə hakim tələb elədi ki, hər iki komanda meydandan çıxsın. Amma bu meydandan çıxmaq o demək idi ki, dron meydançanın mərkəzinə enəcəkdi və həmin o dırnaq arası bayraq meydançanın ortasına sancılacaqdı. Yəni məqsəd o idi burada. Və futbolçular da, yəni deyirəm Rəşad Sadıqov və digər futbolçular orada hakimin bu qərarı ilə razılaşmadılar və 10 dəqiqəyə qədər meydanda qaldılar. Yalnız dron meydan üzərindən çəkiləndən sonra onlar tribuniyaya, yeraltı tribuniyaya getdilər və orada Lüksemburqun idman naziri ilə söhbətləri oldu. Onların bununla bağlı video da var idi və digər tərəfdən klubun rəhbərliyinin Tahir Gözəlin, Əmrah Çəlikəlin, Asif Əsgərovun və klubun mətbuat xidmətinin rəhbəri Nurlan İbrahimovun və digər əməkdaşlarının orada çox vaxtında məsələyə müdaxilə elədilər və onun nəticəsində hadisələr daha belə deyək, gərgin xarakter daşımadı. Və həqiqətən də daha bir məqam o idi ki, sizin də qeyd etdiniz kimi Qarabağ klubu, yəni həmin məqamda oyunu davam etdirdi. Oyunu boykot eləmədi və mənim fikrimcə ən düzgün qərar da məhz bu idi. Boykot olsa o komandanın ziyanı olardı. Təbii. Komandaya texniki məğlubiyyət verilərdi. Bu ümumiyyətlə peşəkar addım olmazdı. Həm də meydandan qaçmaq kimi olmazdı. Qarabağda belə bir xasiyyətində, onun qanında elə bir şey yoxdur. Bu oyunda oyun baxımından deyərdim ki, çox rahat sanki oyun keçdi Qarabağ üçün və Dudelange düzdür. Biz bir qədər gözümüzdə böyütmüşdük. Bu da səbəbsiz deyildi. Çünki Dudelange komandası APOEL ilə səfər maçında 4 gol vurmuşdu. Yox, siz deyirsiniz ki, Dudelange çox böyütmüşük. Bilirsiniz, bugün həmin dediyiniz Dudelange Avropa Liqasında 2 il dalbadaldı. Bəli. Qrupda oynayır. Bizim ümumiyyətlə Azərbaycanlılar, biz Azərbaycanlıların biraz futbol psixologiyası dəyişməlidir. Bir komanda 2 il dalbadal qrupda oynayırsa, bu o demək deyil ki, həmin komanda zəifdir. Qarabağ gedib onu 4 vurudursa səfərdir. Bu o demək deyil ki, həmin komanda Qarabağdan qat-qat aşağı səviyyəli komandadır. Yəni, biz burada komandanın məşqçi işini qeyd eləməliyik, futbolçuların işini qeyd eləməliyik. Biz orada baxmalıyıq ki, rəqib necə öyrənilib, necə yaxşı öyrənilib. Yəni, bütün oyun başlayanda onların sistemlərini körladılar və o qollar vurulubdur. Amma yenə deyirəm, bundan əvvəl Dudelange həmin APOEL-ə, hansı ki Qarabağ Bakıda uduzmuşdu, həmin APOEL-ə səfərdə 4 gol vurub. 4 hesabı ilə qalib gəlib o komandaya. Çempionatlarında uğurla çıxış edir. Yəni, düzdür, səviyyə fərqi var. Qarabağ onlardan üst səviyyədədir. Həm futbolçularına görə, maddi baxımdan, şəraitinə görə istənilən halda onlardan üst səviyyədir. Amma arada böyük bir uçurum var demək. Dudelange Qarabağdan çox aşağı səviyyəlidir. Demək, mən hesab edirəm ki, Qarabağ komandasının bugünkü uğuruna və o günkü, yenə deyirəm, fədakarlığına haradasa haqsızlıq eləmiş oluruq.
Yəni məncə biraz bu cür yanaşmaları biz artıq kənara qoymalıyıq. Yəni biraz dilettant yanaşmalardan uzaqlaşmalıyıq. Biz hər halda peşəkar insanlarıq və peşəkar kimi yanaşmalıyıq məsələlərə. Təbii, istənilən halda əgər komanda sizin də qeyd etdiyiniz kimi Avropa Liqasının qrupuna vəsqə qazanıbsa, yəni artıq onun gücündən xəbər verir. Və Qarabağın bu qələbəsi qrupda vəziyyəti Qarabağın xeyrinə dəyişdi. Artıq Qarabağ ikinci sırada qərarlaşıb, Sevilya Apol üzərində minimal hesablı qələbə qazandı və biz oyunla bağlı müzakirələrimizi davam etdirəcəyik, lakin ilk olaraq qısa fasiləmiz olacaq, reklam fasiləmiz olacaq, ondan sonra isə yenidən müzakirələrimiz Qarabağ maçı ilə Qarabağ-Dudelanj maçı ilə müzakirələrimiz davam edəcək. Bundan əlavə Teymur Rəcəbov haqqında xüsusi reportajımız olacaq, odur ki, bizi izləməkdə davam edin. Fasilədən sonra yenidən efirimiz davam edir. Qonağımız, bir daha təkrarlayayım ki, Qolaz saytının baş redaktoru Aydın Bağırovdur. Aydın, Qarabağın hazırki vəziyyəti bir çox azarkeşlərdə, elə nəinki azarkeşlərdə, futbol ictimaiyyətində belə bir fikir formalaşdırıb ki, Qarabağ 6 ildə Avrokuboklarda iştirak edir və ilk dəfədir ki, Qarabağ playoff mərhələsini adlamağa bu qədər yaxındır. Buna, yəni sizin mövqeyiniz də aydındır. Yəni mən də eyni fikirləri bilirəm, amma istənilən halda yəni rəqiblər digərləri ilə müqayisədə, hər halda ötən illə müqayisə etsək, bu qrupda Sporting yoxdur və Vorskla ilə müqayisədə bu komandanı keçmə, yəni Apoel və Dudelange daha münasib rəqiblər sayılır. Hələ qədər yaxındır, hələ ki deməzdim, çünki hələ ki komanda 3 xal toplayıbdır. Bu günlərin bütün komanda, digər 3 komandanın hər birinin şansı qalır burada. Yəni hər hansı bir də bir arxayınlıq yaranmamalıdır. Bu ən yaxın ayların təcrübəsi bizə biraz dərs oldu. Məsələn, Apoel Qarabağa getdi səfərdə. Bəli. Uçsa da gəlib Bakıda məğlub oldu. Yəni belə bir acı təcrübələr var. Amma mən sizdən o fikirlə razıyam ki, bəli, yaxşı bir heç vaxt olmadığı qədər yaxşı bir şans yaranıbdı komandanın. Və demək olar ki, bundan sonra qazanılacaq iki qələbə ilə artıq növbəti mərhələni təmin eləmək mümkündür. Bu halda ki, Apoel də gərək xalitçisi olsun Apoelin. Amma mən istənilən halda bizim azarkeşlərindən Qarabağdan ki, bu gözləntilərini haqq qazandırıram və hesab edirəm ki, Qarabağın potensialı var. Yaxşı bir potensialı var çıxmağa və inanım da var ki, çıxa da bilər. Bəli, mənim fikrimcə də, yəni nə qədər Qurban Qurbanov, Rəşad Sadıqov, aydın məsələdir, yəni mətbuata bununla bağlı fikirlər səsləndi məsələdə. Rəşad da ondan bağlı dedi, elə oyundan sonra mənə müsahibəsində ondan bağlı dedi, biraz emosional reaksiya verdi ona ki, o qrupdan çıxmamızı tələb eləməklə bizim haradasa, bizi kim istəyirsə qrupdan çıxmamızı tələb eləməsin, ancaq qələbələri gözləsin. Ancaq oyundan oyuna fikirləşir. Rəşad 20 ildir artıq peşəkar futbolçu kimi fəaliyyət göstərir. Kifayət qədər futbol savadı olan insandır, kifayət qədər peşəkar bir insandır. İndi futbolçu baxışı, futbolçu yanaşması, futbolu onları oynayan futbolçulardır, baş məhsidir. Onlar daha yaxşı bilir. Biz kənardan izləyirik, müşahidə edirik. Amma yenə deyirəm, istənilən halda mən Rəşadın o fikri ilə razı deyiləm və bir daha qeyd edə bilərəm ki, azarkeşlərin də, medianın da tam haqqı çatır ki, bu tələbi komandadan istəsin. Yəni, bu haqqı Qarabağ verib azarkeşlərə. Yəni, 6 il Avropa Liqasının qrupundakı çıxışı ilə məhz bu haqqı, bu tələbi irəli sürməyə məsələ Qarabağ klubu özü şərait yaradıb ki, bugün azarkeşlər bunu komandadan gözləyirlər. Amma azarkeşlər indisi deyəsiz ki, Qarabağ şərait yaradıb, amma bizim azarkeşlər də biraz bir də görürsünüz ki, bəzən haqsızlıq da eləyirlər. O tələb ancaq Qarabağ komandasından ibarət olmamalıdır. Azərbaycan futbolu Qarabağdan ibarət deyil. Təbii. Azərbaycan futbolunda digər komandalar var. Məsələn, biz çox istəyirdik, biz çox ümid edirdik, biz çox gözləyirdik ki, bu il bizim iki komandamız, ən azı iki komandamız, yəni Qarabağ və Neftçi də Avropa Liqasının qrupunda oynayacaq. Neftçi komandası Avropa Liqasının qrupunda həm adı ilə, həm tarixi ilə, həm onun əla azarkeşləri ilə haqq etmiş komandadır.
Amma mən çox təəssüf edirəm ki, o haq o azarkeşlərin, onun yüz minlərlə, milyonlarla azarkeşlərinin əlindən alıbdır. Yəni, komandada bilirsiniz ki, bir neçə il böhran yarandı, ötən illərdə klub rəhbərliyində dəyişiklik oldu. O dəyişikliyin ilk illərində gördük ki, müsbət nələr var komandada. Məyyən bir dikəlmə müşahidə olunurdu. Keçən il yaxşı bir çempionat oldu, Qarabağla yaxşı bir mübarizə oldu. Bu il yaxşı bir start götürdülər Avropa Liqasında, amma sonradan uğursuzluqlar oldu həm Avropa Liqasında, davamlı çempionatda da uğursuzluqlar oldu və bu baş məhsilinlə bağlı problemlər idi və təkcə baş məhsilinlə bağlı problem də deyil idi. Klubun idarə etməsi ilə, klubun futbolçulara yanaşmasında problemlər oldu. Məsələn, mən sizə bir dənə fakt deyim. Nə üçün Neftçi, indi demirəm ki, bu əsas səbəbdir, amma səbəblərdən biridir. Nəyə görə Neftçi kimi yaxşı büdcəsi olan bir komanda bütün səfər oyunlarına adi sərnişin leysi ilə getdi? Bugün normal büdcəsi olan heç bir komanda bunu etmir. Niyə Qarabağ komandası bunu edir hər il? Bütün oyunlara charter reisi ilə gedir. Orada ancaq futbolçular olur, amma Neftçi komandası bunu eləmədi gedəndə. Bəzən görürsən ki, gedəndə sərnişin reisi ilə gedirlər, gələndə charter reisi ilə gedirlər. Bu nə məntiqdir? Komanda gedəndə rahat getməlidir, istirahat edir də futbolçulara rahatlıq yaratmalıdırlar ki, onlar gedib orada çıxıb normal oyunla oynasın. Bunu klub rəhbərliyi niyə eləmədi? Məgər pulları yox idi. Yaxşı bir büdcəsi var və UEFA-dan da elə mərhələ keçdiklərinə görə orada nə qədər gəlir əldə eləmişdilər. Yəni, klubun rəhbərliyi də bu münasibəti dəyişməlidir, futbolçulara münasibəti dəyişməlidir. Amma fikirləşməsin ki, ancaq elə futbolçudadır günah. Belə bir nəmiyyələr oldu, ancaq futbolçuların üzərinə atılırlar və baş pensiyanın günahı yoxdur orada. Komanda ucuzur, Bini Yehuda ilə oyunda çıxıb üzr istəmək əvəzinə başlayıb meydana çıxıb rəqib məhsi ilə davə edir. Bu nə deməkdir? Biraz keçir, legioner futbolçusu azarkeşi təhqir edir və ona heç bir cəza verilmir. Cəza verilmək əvəzinə, onu heç olmasa əvəz edici heyətə göndərmək əvəzinə bir müəyyən bir müddət, baxmayaraq ki, düzdür, tabu səviyyəli hücumçudur. Amma istənilən halda heç kimin Neftçi kimi komandada daxili intizamı pozmağa haqqı yoxdur və azarkeşləri təhqir eləməyə haqqı yoxdur. Onu müəyyən bir müddət cəzalandırmaq əvəzinə elə o söhüşündən 5 gün sonra əsas heyətdə meydana buraxırlar. Ayıb deyil. Neftçi ilə bağlı həqiqətən də mübahisəli məqamlar və müzakirə olunası məqamlar çoxdur. Yəni, lakin bugün mövzumuz Qarabağdır. Mövzumuz Qarabağdır. Yəni, Neftçi ilə bağlı da müzakirələrimiz olacaq və həmin verilişdə müdəlləm elə Neftçi komandasının nümayəndəsi olacaq və elə həmin verilişdə siz də qonaq çağırıb fikirlərinizi bildirərsiniz. Qarabağ komandasının Avropa Liqası oyunlarına yenidən qayıda. Qarabağ komandasının oktyabrın 24-də Apoel oyununu sizin fikrinizcə həll edici saymaq olar, final maçı saymaq olar. Nə baxımdan deyirəm? Apoel biz bildik ki, hal-hazırda 0 xalı var və Qarabağla oyunda Qarabağa məğlubiyyət artıq bu komanda üzərində psixoloji təzyiq yaradacaq. Biz bilirik ki, Apoel klubunun rəhbərliyi də bir qədər dözümsüzdür bu baxımdan. Yəni o dərhal nəticə tələb edən bir klub rəhbərlərindəndir və Thomas Doll'un Qarabağla oyun ərəfəsində də Qarabağa ilk oyundan sonra məğlubiyyətdən sonra baş məşqçi dəyişikliyi baş verdi və Thomas Doll Bakıya gəldi və bununla yəni şahid olmuşuq. Yəni bu baxımdan Apoel ilə maççı həll edici oyun saymaq olar Qarabağın play-off mərhələsinə gedən yolda. Hər halda qələbə Qarabağı bayaq artıq siz dediyiniz kimi çox yaxınlaşdıracaqdı. 90-95% yaxınlaşdıracaqdı. Amma məğlubiyyət mən hesab eləmirəm ki, onun mübarizəsini dayandıracaq. Aydın, yəni, sualı konkretləşdirir, müəyyən riyazi, mən fikir verəm azarkeşlər, müəyyən riyazi hesablamalar aparlar. Yəni, Apoel ilə oyunlarda bizi hansı nəticələr sizin fikrinizcə qan edir? İki heçəçə, bir qələbə, bir məğlubiyyət. Apoel ilə hər halda biz çoxlu şərhlər belə deyək, Apoel əgər Bakıda udursa Qarabağ və növbəti oyunda Sevilliyə məğlub olursa, sonra Dudenaşı Bakıda udursa və Apoel də Sevilliyədən oyunda xalat eləsə, o zaman Qarabağ çıxmalıdır. Amma bunlar, belə deyək, riyazi hesablamalardır. Bunlara geçmək. Biz reallığa baxaq. Reallıq budur ki, komanda fərziyələrlə deyil, riyazi hesablamalarla deyil, nəyəsə ümid eləməklə deyil, konkret
öz oyununu oynamaqla, bir oyuna yaxşı hazırlaşmaqla, yaxşı köklənməklə udmalıdır. Necə ki, Dudelanşda bu oldu, Qarabağın yaxşı potensialı var, yaxşı futbolçuları var, yaxşı transferləri var və həqiqətən də bu ülke komandanın transferləri ümumən çox yaxşı olubdur. Keçən il biraz səviyyə aşağı idi, amma bu ülke transferlər çox yaxşıdır. Futbolçuların səviyyəsi artır, deyək ki, Zubili biz qeyd edə bilərik. Bəli. Çox fantastik bir irəliləyiş var. Son vaxtlar Mahir Mədətovun oyununda irəliləyişlər hiss olunur, amma heyif ki, o da cədələnibdir və 2 həftəlik deyəsən sıradan çıxıbdır. Xaymenin özü artıq Apollo oyunlarda qayıdacaq heyətə. Bəli, Acobis də var idi, o da cədələnmişdi. Təcə qapçılar Əsmir Beqoviçi qeyd edə bilərəm. Çox yüksək səviyyədə qapçıdır. Azərbaycana gəlmiş ən səviyyəli futbolçulardan biridir və ona bağlı bir faktor deyim. Və onun mən Lüksemburqda elə oyunda olanda gördüm ki, onun nə qədər böyük bir nüfuzu var imiş Bosniyalılar arasında və haradasa mən 10-15 nəfər Bosniyalı azarkeş gördüm ki, onlar Əsmir Beqoviçə görə tribunadaydılar və onu azarkeşliyə eləməyə gəlmişdilər. Bəzi azarkeşlər hətta Qarabağın qaldığı otelə gəlmişdi ki, onun imzalı formasını alsın və bu yöndə də onlara köməklik göstərildi. Onlara yəni forma ilə təmin ol, avtoqraflı forma ilə təmin olundular Bosniyalı azarkeşlər. Yəni futbolçularla bağlı, doğrudan da yaxşı futbolçular var, yaxşı heyət var. Son illər Qarabağda Qarabağın son illərdəki ən güclü heyətlərindən biri məhz indiki heyətdir. Komanda daha da təcrübə qazanır və məndə hər halda inan var ki, komanda qadirdir və layiqdir ki, play-off-a çıxsın. Belə bir sual verim, fikirləriniz maraqlıdır. Hansı məqamlar sizin fikrinizcə play-off adlamaq yolunda Qarabağdan asılıdır, hansı məqamlar isə Qarabağdan asılı deyil? Mən elə gəlir ki, ümumiyyətlə, bir peşəkar komanda ümidini, deyək ki, başqa bir komandanın nəticələrinə bağlamamalıdır. O, ancaq öz oyununa köklənməlidir, öz qələbəsinə köklənməlidir. Mane ola biləcək yeganə fakt futbolçuların zədələri ilə bağlıdır. Bu, məni narahat edən yeganə fakt budur. Bəyək, Mahirin adını çəkdik. Qara Qarayevində mikro zədəsi var, Xaymə zədəlidir, Azorbis daha əvvəldən zədəlidir. Ümid edək ki, bu yaxın vaxtlarda onlar sıraya dönərlər, amma bu dəqiqə yəni hər futbolçu Qarabağ üçün çox lazımlıdır və onların hər birinin ikisi komandaya ziyanını işləyə bilər. Və Qarabağ mövzusunda bugün kifayət qədər danışdıq. Ümid edirik ki, həqiqətən 2019-cu il Qarabağ klubuna düşərli olacaq və ilk dəfə Azərbaycan təmsilçisi Avropa Liqasının qrup mərhələsində mərhələ adlayacaq, play-off-a yüksələcək və bu həqiqətən də bizim üçün çox önəmlidir. Bildiyiniz kimi 2021-2022 mövsümündən Konfrans Liqası başlayacaq və Konfrans Liqasında Azərbaycan təmsilçilərinin 3 komandası yer alacaq, Azərbaycan çempionatından 3 komanda yer alacaq və reytingdə 15-ci pillədə biz qərarlaşmalıyıq ki, Avropa Liqasına vəsiqə qazanaq, bu da açıq danışsaq bir qədər. Bu möcüzədir. Bəli, yumuşaq desək bu real görünmür. Yenə Kənan bayaq dediyim kimi bizim digər klublar da, yəni bayaq mən Neftçinin adını çəkdim, amma digər klublarımız da var ki, hər nə qədər onlar demirəm ki, gəlib qruplara düşməlidir, amma bu təslimat mərhələlərindəki qələbələr də hissələr belə o əlavə xal gətirir. Bunu klub rəhbərliyi bu haqda ümumiyyətlə düşünməlidirlər. Bu reyting xalları bizə lazım olur və bu futboldakı, bu klubdakı problemlərlə bağlı ciddi işlər görməlidirlər növbəti illər üçün. Aydın, təşəkkür edəm bir daha sizə. Bir daha xatladım ki, qonağımız Qolaz saytının baş redaktoru Aydın Bağırov idi. Ötən həftə bildiniz kimi Azərbaycan idmanı üçün daha bir əlamətlər hadisə, böyük bir uğur yaşandı. Şahmatçımız Teymur Rəcəbov Dünya Kubokunun qalibi oldu və bununla bağlı əməkdaşımız Tural Dadaşov reportaj hazırlayıb. Biz sizinlə sağollaşırıq və reportajı izləyək. Sağ olun, sağlam qalın. Xanti Mansiskdə təşkil olunan şahmat üzrə Dünya Kuboku Azərbaycan təmsilçisi Teymur Rəcəbovun möhtəşəm qələbəsi ilə yekunlaşdı. Nüfuzlu yarışda 128 qrasmeyster Olimpiya sistemi üzrə mübarizə apardı.
Ümumi mükafat fondu 1 milyon 600 min dollar olan yarışın ilk mərhələsində Rəcəbov Farer adalarının təmsilçisi Helge Damsiska ilə qarşılaşdı və iki görüşün yekununda rəqibini sıradan çıxardı. Teymurun növbəti rəqibi Rusiya şahmatçısı Sanan Sigurov idi. Kalmıq şahmatçı ikinci taybrekdə ağ bayraq qaldırdı. Ardından Rəcəbovun yolu digər Rusiya təmsilçisi Daniel Yufa ilə kəsişdi. İlk partiyada qələbə qazanan Grassmeisterimiz ikinci oyunda sərfəli heçişə ilə 8-1 final yüksəldi. Burada isə onu digər təmsilçimiz Şəhriyar Məmmədiyarov gözləyirdi. Dünya Kubokunda Azərbaycan derbisi gözlənildiyi kimi gərginliklə diqqət çəkdi. İki klassik partiyada tərəflər xalı yara böldülər. Taybrekin ilk iki görüşündə də qalib müəyyənləşmədi. Nəhayət 4-cü mini oyunda Rəcəbov qələbəni bayram etdi. 4-1 final mərhələsində Teymur Amerika Birləşmiş Ştatlarından olan və 18 yaşlı olmasına baxmayaraq istedadı ilə şahmat dünyasının diqqətini çəkmiş Jeffrey Sunla üz-üzə gəldi. İkinci görüşdə Sunu təslim edən Raja baş mükafata doğru daha bir addım atdı. Yarım final. Burada Teymur Maxim Vaşalagravla münasibətlərini aydınlığa gətirdi. Dünya reytinqində 6-cı sırada olan fransalı şahmatçı ilə qarşılaşmada da Rəcəbov zəfər yürüşünü davam etdirə bildi. İlk görüşdə heçəşə qeyd alındı. İkinci partiyada isə təmsilçimiz qələbə qazanaraq finala yüksəldi. Bununla Teymur şahmat tacına iddiaçıların turnirində iştirak hüququ əldə etdi. Və nəhayət həlledici görüş. Finalda rəqib dünya reytinqinin üçüncüsü, turnirin reyting favoriti Ding Liren idi. Reqlamentə əsasən final 4 klassik partiyadan ibarət idi. İlk görüşdəki heçişənin ardından Çinli Grassmeister ağ figurlarla qələbə qazandı. Ancaq ruhdan düşməyən Rəcəbov 3-cü görüşdə rəqibini məğlub edərək ümumi hesabı bərabərləşdirdi. 4-cü partiyada xal yarı bölündü və tərəflər tie-break-ə keçid aldı. Ardıcıl 4 mini maçda heçişə qeyd alındı. Taybrekin 5-ci və 6-cı görüşlərində isə Ding Liren üzərində qələbə qazanan Teymur Rəcəbov Dünya Kubokunun qalibi oldu və adını idman tariximizə qızıl hərflərlə yazdırdı. Hazırda keçirdiyim hissləri sözlə ifadə edə bilmərəm. Yarım final mərhələsindən sonra məndə olan zehni yorğunluğun bu dəfə həddən artıq çoxaldığını deyə bilərəm. Əlbəttə ki, Dünya Kubokunun qalibi olduğuma görə xoşbəxtəm. Son iki partiyada rəqibimi məğlub etməyi bacardım. Blitzdə qara figurlarla qələbə qazandıqdan sonra ağ figurlarla heçəcəyə oynamaq riskli olardı. Məhz sonuncu partiyada əsəbi anlar çox idi. Aldadıcı gedişlər oldu. Mənim bəzi gedişlərimdə əlaqəsizliyi yarandı. Buna baxmayaraq birtər balansı qoruyub saxlaya və fiqurlarımı geri çəkə bildim. Rəqibin əsəbi olduğunu da hiss edirdim.